Əziz müştərilər, Novxanıda çox əlim yandı bir torpaq satılır. 16 sot tam kupçalı. Ev təmirsizdir. Oradan qarajı var. Çöldən içəri girmək olur. Birinci mərtəbəsi, ikinci mərtəbəsi, mansard hissəsi. Yuxarı mərtəbəsidir. 250 kvadrat olar ev, təmirsizdir. 16 sotun içində. Novxanının hündür yerindədir. Fontanı, baseyni, baseyn düzdür köhnədir. Bura əl damı deyilən yerdir. Yəni kuxnyası. Qiyməti 129 min manat. Bax belə bir yerdir. Meyvə ağacları boldur. 16 sot Novxanının yuxarı hissəsində hündür yerdədir. Qiymət təkrar edirəm 129 min manat 16 sot. Bağın açarı məndədir. Nə vaxt istəsiniz WhatsApp-a yaza bilərsiniz. Konum ataram sizə. Gəlib özünüz baxarsınız. İstəsiniz ərazini, bəyənsiniz ərazini gəlib özüm açıb göstərərəm. Mən indi buranı çöldən də göstərəcəm sizə. Axıra kimi baxın videoya. Bunu izah edeyim sizə. Ora Novxanı Murad Market tərəfdən gələn yoldur. Bu yol isə dömbələn düz saraydan gələn yol və üzü dəniz tərəfə.